Hörmətli oxucular, bugün mən sizə kitabxanamızın fonduna daxil olan bir neçə yeni nəşrlərlə sizi tanış edəcəm. Bu kitablardan biri General Polad Həşimov haqqındadır. General Polad Həşimov Xatirələrdə adlı kitabıdır. Bu kitab General Polad Həşimov Xatirələrdə kitabı 14 iyul 2020-ci il tarixində Tovuz rayonunun ətrafında gedən döyüşlərdə şəhid olan General-Mayor Polad Həşimov haqqında xatirələrdən ibarətdir. Kitabda şəhid generalın ailə üzvləri, yaxınları, zabit və əsgər yoldaşlarından götürülən xatirə yazıları yer alıb. Bunu mən sizə göstərə də bilərəm. Bu kitabda hər biri haqqında məlumat verilib, şəkillər, ailə haqqında, dostları, döyüşdə olan dostları haqqında, ailəsi haqqında geniş məlumatlar verilmişdir. Hətta oxuduğu kitablar haqqında geniş, oxuculara geniş məlumatlar verilmişdir. İkinci sizə demək istədiyim kitab Solmaz Rüstəmova Tovhidi. Tovhidinin yazdığı Cümhuriyyətin Azərbaycan adlandırılması və onun tarixi əhəmiyyəti adlı kitabıdır. Bu kitabda da deməli, müəllifin 2018-ci ildə Cümhuriyyətin 100 illiyi münasibəti ilə buraxılmış eyni adlı monografiyasının yenidən işlənmiş, təkmilləşdirilmiş və əlavələr edilmiş ikinci nəşridir. Monografiyada 1918-ci ildə Şimali Azərbaycanın tarixi ərazisində yaradılan yeni müstəqil milli dövlətin Azərbaycan adlandırılması və bu hadisələrin bir sıra xarici qüvvələr və ölkələr, ilk növbədə İran dövləti və mətbuatı tərəfindən bir mənalı qarşılanmaması kimi məsələlər öz əksini tapmışdır. Cümhuriyyət qurucularının əsasən bu kitab parlaq xatirəsinə həsr edilir. Üçüncü kitab Azərbaycanın müstəqilliyi üçün mübarizə yolunda adlanan kitablar Məmməd Əmin Rəsulzadə tərəfindən yazılmışdır bu kitab. Kitabda Azərbaycan Cümhuriyyətinin qurucusu Məmməd Əmin Rəsulzadənin Azərbaycan tarixi mədəniyyəti, iqtisadiyyatı haqqında məlumat verilir. Bolşevik işğalından sonra 10 il ərzində ölkə içində aparılan azadlıq mücadiləsinə də toxunulmuşdur. Əziz və dəyərli oxucular, əgər siz də bu kitabları əldə etmək istəyirsinizsə, kitabxanamıza yaxınlaşa bilərsiniz.